İndi Qərbin Ukrayna münasibətində əsas iki yanaşma mövcuddur. Birinci yanaşma ondan ibarətdir ki, müvəqqəti də olsa, hansısa müvəqqəti razılıq əldə olunsun ki, atəşkəs rejimi bərqərar olsun. Bu da təbii çox ağır bir qərar olmalıdır Ukrayna xalqı üçün. Çünki müvəqqəti də olsa ərazilər təxminən 25% deyəsən işğal altındadır və onlar hələ də işğal altında qalacaq. İkinci yanaşma, Qərbin ikinci yanaşması, daha doğrusu Qərbin ikinci növ yanaşması ondan ibarətdir ki, qalib gəlmək mümkündür. Ukrayna xalqı mübarizəni davam eləsin və biz öz köməyimizi daha da gücləndirməliyik Ukrayna üçün və axıracan Ukrayna xalqı vuruşmalıdır. Bu ikinci yanaşmadır. Əslində qalsa mənim rəyimi soruşsanız, mən birinci yanaşmanın tərəfdarıyam. Çünki artıq hərbi vəziyyət onu göstərir ki, vəd olunan silahlar ya gec gəlir, ya da o miqdarda gəlir ki, və bəlkə də onun istifadəsinə hələ də hərbi heyət hazır deyil. Yəni onların təsiri indiki mərhələdə yetərincə deyil. Çünki bir neçə gün öncə Prezident Zelenski səsləndirib ki, Ukrayna gündə 100'e yaxın itki verir hər gün. Bu onu göstərir ki, çox şiddətli bir döyüşlər gedir. Və bu baxımdan təbii bu Ukraynanın siyasi rəhbərliyin qərarı olmalıdır. Ya bu yolu seçsinlər, ya da o birisi yolu seçsinlər. Amma açıq deməliyik ki, Ukrayna artıq qalib tərəfdir. Çünki Rusiyanın indi bu təcrid olunmuş vəziyyətdə siyasi baxımdan Rusiya artıq bu müharibəni uduzub. Amma hərbi baxımından, yəni real o mənzərəni biz döyüş mənzərəni götürəndə görürük ki, Ukrayna üçün çox ağır bir vəziyyət yaranıb və onu dəyişmək üçün mən yetərincə imkanları görmürüm. Yəni hərbi baxımdan. Bilirsiniz, təəssüflər olsun ki, Qərb Ukrayna tərəfə o qədər səmimi deyil. Və hansısa qırmızı xəttləri artıq çəkir onun üçün. Misal üçün deyilir ki, silahları veririk, amma siz Rusiya ərazisinə qarşı bunu istifadə eləyə bilməzsiniz. Yəni bu da bir növ hansısa razılaşmanın olmasını göstərən bir faktorlardan biridir. Təəssüflər olsun. Yəni Qərb ilə Rusiya arasında hansısa oyunlar gedir. Bu bəllidir. Misal üçün qazın ixracı. O qaz ixracın boruları müxtəlif yerlərdə Rus qoşunların nəzarəti altındadır. O biri hissədə isə Ukrayna qoşunları. Amma işləyir. Yəni təsəvvür eləmək mümkün deyil. Yəni İkinci Dünya Müharibəsində Sovet İttifaqı, misal üçün Almaniyanın müharibə apararkən hansısa qaz xətti işləyərdi. Yəni bu biraz onu göstərir ki, orada hansısa bizə bəlli olmayan belə deyək, razılaşmalar var və oyunlar gedir.